Salam uşaqlar, bu turnir oynudu, taktikaya baxın, oyun başlayır, yavaş yavaşa qoymuşam özüm. Oyun başlayır və 2 dənə kazarma tikirəm. Qırmızı elektro poddeşka busundan götürürəm və 4 dənə oyun başlayan kimi center snabjeniya tikirəm. Niyə? Çünki burada konteynerlər pul vermir, oyun başlayan kimi turnirdə unutmayın ki, konteyner olmayan oyunda pul bazası çox tikilməlidir. Bir də oyun başlayanda çalışın 8-7 dən artıq konteyner götürməyin, çünki ondan sonra ucu konteyner içindən düşmən çıxır. Yəni bu nöqtəyə nəzərlər də var. İrəli gedirəm, energiya tikdim ki, burada göy busdan istifadə edeyim, energiyan busunu, hər dəfə qırmızıdan istifadə eləməyim. Tadı oyuncular gəlir, baxın, 4 pul bazası, 2 dənə energiya, bazanı qaldırıram. Burada adamlarla fırlanla, onsuz da konteynerdən adam çıxır, adam sesal eləmirəm, baxın, çox zəif edirəm. Əlavə, pulu qaldırmaq üçün bu susat vurmuram. Oyun əsasında bir dənəm, iki dənəm vuraram. Yəni, sırf pustun üstündə oturmuram da bu oyunda. Çox sağ ol. Axır ki, Bivza'dan, Dark City'dən, dünənlərdə bu oyundan sonra tref gəlif 5-ci yerdə gedir, 24 level. Ondan sonra qavama bir dənə 19 level çıxdı. Buyur, burada qırmızı pustu vurdum. Burada uca inkişaf gedir. Bir sözlə, inkişaf, razvetkam girdi, baxdım, hələ ki, birincidir ştabı bunun. Ştab birinci olanda biraz raşdan qorxur adam. O nöqtəyə nəzərlərdən. Burada vertolyot yığıram, görürsünüz qırağa. Vertolyotlar daha çevikdir. Orta yığmışam vertolyotu, yanan gelə gücləndirməmişəm. Niyə vertolyot yığıram? Konteynerlərin yerini görürüm və o götürməyə qoymayayım, onun adamları vurum. Ama burada yüngül raş geldi göğe. Yox, raş da öyle bu. Bunda razvetkaya girdim, ştabını keliyifdi. Burada bir tane de vertolyot pay verdim, sağ olsun. Ondan axada razvetkaya gönderdim. Baxın, bu oyuncu pul bazası 2 dənə tikifdi. Bu boyca da maşın çıxardı, bunun pulu olmayacaktı da. Buradan da molot verdi. 9-cudur, bax, ücəl əkə, araş buradadır. Bax, riski gəldi. Nə o ücə məndə, baxın, hər şey yerindədir. Burada konteyner götürdüm. Yəni, onun taktikası budur. Bu boyda maşından üstümə gəlsə, yəqin ki, müdafiə olunaram. Raket atan adamlarım var. Ən azından. Burada uca gedirəm samolyot bıraxmağa uşaqlar. Samolyotla daha effektiv ilerləmək istəyirəm. Burada konteyneri gördüm. Proizvostva aviasiya. Qırmızını, qızıl bustu vurdum. Onun ştabını görmüşəm artıq. 3 samolyot mən elə gəlir ki, polnu bəs eləyir. Onu məhv eləməyə. 4-cünü də gözlədik. Getdik. Hə, burada üzümə getmək istəyirdim, amma görürsünüz, rush gəldi üstümə. Avtomatik burada samolyot aviadrom tikirəm, bildim bunu partladacaqlar. Ki gördünüz, bura gəldi o naxada. 4 samolyotumu yaşatdım. İpilus onun bütün maşınlarını məhv elədim. Burada da Zeus atıfdı, məndən Zeus çıxdığından elə də istifadə eləmədim Zeus'u. Bu da şiddi, paydı bu da, şiddi istehsal eləməmişəm. Bu da mən ona Jaguar hədiyə eləmişəm. O mazeyus eləyən ki. Baxın, 5 dənə yoxdur bunun, getdim, vurdum, gəldim. Tank bazasını dağıtdım burada, yenidən tikir tank bazasını. Artıq mən hücuma gedirəm.
Yuxarıdan da girirəm, buradan da girirəm. Belə uşaqlar. Oyunu turnirdə belə oturdum.